Bugün bir qrup siyasi fəal, siyasi məhbus Azad Həsənovun qanunsuz həbsinə və onun verdiyi apellyasiya şikayətinə məhkəmədə baxılmaması ilə əlaqədar olaraq Qış parkında icazəsiz aksiya keçiriblər. Aksiyada əsas şüar Azad Həsənova azadlıq, siyasi məhbuslara azadlıq olub. Qeyd edək ki, Azad Həsənov qanunsuz həbsinə və bilərəkdən onun işinin uzadılmasına görə 7-ci gündür ki, azadlıq aksiyası keçirir. Siyasi məhbuslara azadlıq. Bax, sən necə olsun kəsirsiniz? Siyasi məhbuslara azadlıq. Azadlıq. Tutulması və məhkəməsinin yerisi uzanmasını keçirir. Azadlıq! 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 Həbslərə son qoyulsun, azadlıq! Bütün siyasi məhbuslara azadlıq! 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 Azad
siyasi məhbuslar, azadlıq! Hasbel ne yaparlar? İstifa! Yenilik yaparlar, yenilik. Aha ne yapardılar? Aksiyon niye dağıldı? Size ne dediler? Ona göre ki bizde diktatura var. Aksiyonu göre dağıldı. Bu kim? Aksiyon. Aksiyonumuz uğurla başa çiğyetti. Gedeyim Dilman. Gedeyim. Gedeyim tek koyunu. Tabii ki gedeceğim. 22 ayakta. 22-28 oldu. Gelet edeme. Vicdansın. Fatıma. Sağ ol. O başa düşsə ki biz ondan ötürü buradayım. Elman bəyə də apardılar. Bizim dağına gedin. Hansı bölməyə aparmısınız? Hansı bölməyə apardınız Elman bəyə? Hansı bölməyə apardınız? Bura hansı? Yalan da deyə bilərlər. 22 Nəsimin polisidir. Bunlar biri deyir Yasamal. Könül, biri deyir 22, biri deyir Yasamal. 27-yə? Bayaqdan 22 deyirdiniz. Niyə səhvdiniz? Get işinə ol. Mənim işim budur, mən jurnalistim. Sən öz işini gördüyün kimi mən də görəm. Kimlər getdi? Elman bilir. Sonra? Tahir Axundov. Yalan məlumat. Biriniz Nəsimi deyirsiniz, biriniz Yasamal. Hara aparmısınız? Məlumat verin. Dəqiq nə? Harda veriləcək? Siz borçlusunuz ona. Harda veriləcək bizə məlumat? Harda? Doğru kəsmə, kəsib yana. Siz borçlusunuz. Kəsib yana. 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 Yaxşı eləyəcəm, nə olursan, o da sana paqalara xidmət eləmişsən.